Qurban müəllim, burada yazılanlar var ha ki, şəxsi mənafeyi üçün, filan şey üçün, gəl maddi ihtiyacını ödəmək üçün erməni işləyirlər. Mən bir dəfə biraz uzun demeyeceğim, kısa deyəcəm, bir şuna baxırdım. Deməli cinayetkar ne kadar ağır cinayetler törədirsə, bir məsumun, yani heç bir yazıqsa evden sonra çıxmayan, bütün cinayetleri məhkəmədə öz elədiyi fikirdən keçirdiyi o kızın adına danışır. Bax, burada yazılanan hamısını bu cinayeti törədənlər Hikmət Həsən oğlan, Nəcmətin Sadıq oğlan, onun bayısı Ramil Əsgər oğlan və yaxud da xanlar Bəriyevlər, Şəfa Dimran öz törətdikləri cinayetin hamısını yazılar bizim bu yazıq bədbaxt balalarımızın üstünə. İcazə verin, hamımızdan üz istəyərək, Azərbaycan xalqından üz istəyərək, sonunda bir sual verin və bununla da bugün kefiri bitirək, olar mı? Hə, mənim üçün çox maraqlı, mən bu sualı verirəm Xanlar Vəliyevə, Hikmət Həsənova, Şəvahət İmranova, Nəzmədin Sadıqova, onun bacısı oğluna, ümumiyyətlə Zakir Həsənov başda olmaqla, hələlik, oradan yuxarını biz bilmirik kimlər var orada. Orada baş verən hər bir hadisəyə cavab deyib, birinci növbədə Müdafiə Naziri və ondan aşağıdan bütün generallardır. Mənim bir sualım var sizə. Xüsusilə Xanlar Vəliyevə. Xanlar Vəliyev, Azərbaycan əskərinin, özü də o əskərin ki, işkəncədən sonra yazılıb könüllü müharibəyə, bu əskərlərin qabağında it kimi, tazı kimi qaçan erməni gədələrinin, erməni dağlarının, Azərbaycan əskərinin üz istəyirəm ana bazılarından, hamınızdan, arxasında olan bu məhəbbəti sənə hardan bəlli olubdur ki, sən bu şeyi beynində bu ssenarini hazırlaya bilmirsən. Xanlar Vəliyev, səndən soruşuram. Səndə bu məlumat hardandır ki, erməni kişiləri sən demə, sənin kimi azərbaycanlıların arxasında üçün həvəskardır. 300-500 bat ödəyirmişlər. Hə? Xanlar Vəliyev, sən bunu hardan bilirsən ki, ağlına məhz bu ssenari gəlib. Şəfahət İmranov, və sənin ağlına hardan bu gəlib? Bunu sən hardan bilirsən. Və bu işdə rəy verən bütün ekspertlərə müraciət edirəm. Siz hardan bilirsiniz erməni cinsiyyət orqanının qoyduğu əlaməti? Siz hardan bilirsiniz? Arvadınızda mı gördünüz? Qızınızda mı gördünüz? Oğlunuzda mı gördünüz? Hardan bunu bilirsiniz? Hə? Sizdən soruşuram. Siz kişiliyiniz, ləyaqətiniz var mı? Əsən vətənlər, məndən incimeyin. Mənə irad bildirməyin. Mən bilirəm ki, bugünkü efirdən sonra yenə də mənim dostlarım mənə irad bildirəcək, sənə yaraşmır, bu sözləri demək. Yox, mən bunları deməliyəm. Mən bunları deməliyəm ki, Xanlar Vəliyev evinə gedəndə qonşu desin ki, bu xanların haqqında danışırlar dünənləri. Ondan soruşurlar ki, sən erməninin, sənin arxanda olan bu həvəsini, məhəbbətini hardan biribsən şərəfsiz alçaq ki, mənim millətimi belə alçatmışsan? Hə? Hardan düşünmüşsünüz bu şeyi? Əsən vətənlər, hətta mən sizə bir şey deyim. İkinci Dünya Müharibəsində faşistlərlə Rusların arasında, kişilərin arasında hər hansı cinsiyyət əlaqəsi vətənə xəyinə zad deyil. Qatiyyəm. Nə vətənə xəyinə anlamadım. Amma maraqlı budur ki, mən istəyirəm xalqımız bilsin, məhz bu məsələ ilə bağlı, bu cinayət hadisəsinin quraşdırılması, düşünülməsi Azərbaycan xalqının mənəviyyatını tüpürməkdir. Onu alçatmaq məqsədi ilə edilən düşmən fəaliyyətidir. Bu düşmənin etnik mənsubiyyəti mənim üçün maraqlıdır. Gecənin xeyrə qalsın. Sabah davam edəcəyik. Sabah qonağımız Allah Dudaev olacaq. Nərman, mənə sizə demək istəyirsiniz? Qurban müəllim, bu nəsə deyəcəsim, yadımdan çıxartdım da. Sən yaddan çıxart, yaxşı. Mən çünki 8-10 saat oturmuşam komputerin qabağında. Sən evdə yeyibisi, bindi çıxmışsan efirə. Nəsə deyəcəm, Nərman bəy də sözünü unudubdur, eyb yoxdur. Mən bir kəlmə xalqımızın diqqəti bir cümləyə belə çəkmək istəyirəm ki, bu olunan zülüm, olunan işgəncələr, bu dəhşətli hadisələr, bu qətillər. Təkcə 2017-ci ilin may ayında, iyun ayında yekunlaşmayıb. Bu gün onun ailələri ilə bağlı da davam edir. Mən Aytəkin xanımla, Nicatın həyat yoldaşına sual elədim ki, bəs iki körpə uşağı sən nə ilə dolandırırsan? Dedi ki, İlham müəllim, mən Aqrar Universiteti qırmızı diplomla qutarmışam. Dövlət qulluğuna imtihan verib yüksək bal toplamışam. Məhz mənim yoldaşıma, həyat yoldaşıma, vətən xaini adı qoyduqlarına görə məni heç bir yerə işə qəbul eləmirlər. Yəni bu zülüm bu gündə başqa bir formada davam eləməkdədir. Bu qədər. Oldu Qurban bəy.